Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Qaraciyər orqanizmdə 500-dən artıq funksiyanı yerinə yetirir. O, orqanizmə daxil olan qida, su və havanın tərkibində olan zərərli maddələri təmizləyib süzgəcdən keçirir. Aydın məsələdir ki, qəbul etdiyimiz qidalarda suda və havada kifayət qədər zərərli maddələr var. Məhz qaraciyər bu maddələri zərərsizləşdirmək üçün çalışır və qanın təmizlənməsini təmin edir. Təmiz qan orqanizmin sağlam olması üçün əsas amillərdən biridir. Elə bu səbəbdən də qaraciyərin qayğısına qalmaq, onun fəaliyyətini yaxşılaşdırmaq üçün bu orqanın vaxtaşırı təmizlənməsinə xüsusi diqqət yetirmək lazımdır. Bəs qaraciyərimizin zərərli toksinlərlə dolu olduğunu göstərən əlamətlər hansılardır? Onu necə təmizləyə bilərik? Bugün Bir Bax kanalında bunu biləcəksiniz. Diqqətiniz bizdə olsun. Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, şərh yazmağı və kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Qaraciyərin sağlam olması bizim qəbul etdiyimiz qidalardan asılıdır. İllərlə sadaladığımız səbəblər üzündən qaraciyər toksinlərin hücumuna məruz qalır. Yediyimiz yağlı, ədviyyatlı, tünd qidalar, xüsusilə mütəmadi olaraq alkoqol qəbulu orqana mənfi təsir göstərir. Süni qidaların orqanizmə verdiyi zəhərlənmələrdən ən çox əziyyət çəkən orqan qaraciyər olduğu üçün qaraciyərin vaxtaşırı təmizlənməyə ehtiyacı var. Qaraciyərin təmizlənməsini və ev şəraitində təbii vasitələrlə həyata keçirmək də mümkündür. Qaraciyərin zəhərli toksinlərlə dolu olduğunu göstərən əlamətlər. 1. Həmişə yuxulu olmaq, halsızlıq və bitkinlik. Gün ərzində 8-9 saat yatsanız belə, bu sizə yetmir. Günün müxtəlif vaxtlarında yuxulu olursunuz. Normal işləmək üçün enerjiniz olmur. Bu əlamətlər sizdə varsa, deməli qaraciyəriniz zərərli toksinlərlə dolub. 2. Artıq çəkidən yaxa qurtara bilməmək və sürətlə kökəlmək. Hətta pəhrizlər və mütəmadi idman hərəkətləri belə sizin artıq çəki probleminizi həll etmirsə, bu mütləq qaraciyərinizlə bağlıdır. 3. Qaraciyərin ən çox əlaqədə olduğu orqan bağırsaqdır. Əgər tez-tez qəbizlik problemi ilə üzləşirsinizsə, bu qaraciyərlə əlaqəli intoksikasiya prosesidir. Dərinizdə baş verən dəyişikliklər, xüsusilə də üzdə yaranan müxtəlif ləkələr və sızanaqlar. Ümumiyyətlə, dərinin pis yöndə dəyişməsi insanın daxilində baş verən mənfi proseslərin ilkin göstəricisidir. Problemli dəri problemli orqanlar deməkdir. Qaraciyərinizdə baş verən pozulmalar dərinizi yağlandıra bilər. Bu halda isə üzdə sızanaqlar və ləkələr yaranacaq. 5. Bədənin yüksək hərarəti. Bu hal qaraciyərin narahatlığını göstərən birinci amildir. Yüksək hərarət qaraciyərin intoksikasiyası səbəbindən yaranır. Yüksək hərarət isə orqanizmin mütəmadi tərləməsinə yol açır. Məhz bu tərləmə qaraciyərin toksinləri xaric etməsinə kömək edir. 6. Bitmək bilməyən baş ağrıları. Qanda yığılan toksinlər ilk olaraq sinir sisteminə mənfi təsir edir. Məhz sinirlərin gərilməsi mütəmadi baş ağrılarına səbəb olur. 7. Qarında şişkinlik və piylənmə. Qaraciyərin toksinlərlə dolması qanda glükozanı və xolesterini yüksəldir. Bu hal isə qarında piylənməyə yol açır. 8. Ağızdan gələn xoş olmayan qoxu. Ümumiyyətlə, ağızdan gələn qoxu daxili orqanlarla sıx bağlıdır. Ağız qoxusu daha çox həzm sistemi ilə əlaqəli ola bilir. Lakin qaraciyərə yığılan toksinlər də ağız qoxusunun kəskinləşməsinə gətirib çıxara bilər. Qanda olan toksinlərin bakteriya şəklində ağız boşluğu və diş diblərinə hopması ağızda narahat edici qoxuya gətirib çıxarır. 9. Ötdə daşların yaranması. Bir şeyi mütləq yadda saxlayın. Ötdə yaranan daşlar birbaşa qaraciyərin toksinlərlə dolu olduğuna işarə verir. Bu isə gələcəkdə daha pis fəsadlara səbəb ola bilir. 10. Daimi yuxusuzluq da qaraciyərin toksinlərlə dolu olduğunu göstərir. Qaraciyərin müqavimət göstərməsi bəzi hallarda yuxu hormonlarına təsir edir. İnsanda yorğunluq və bitkinlik yaranır. Bu hallar isə çox vaxt yuxusuzluq ilə müşahidə edilir. Sistematik şəkildə yuxusuzluq ağır nəticələrə gətirib çıxarır. Bu hal mütəmadi olarsa, mütləq həkimə getmək lazımdır. 11. Saç tökülməsi və kəpəklənmə. Zərərli toksinlərlə dolmuş qaraciyər öz funksiyalarını yerinə yetirə bilmir. Tökülən saçlar bunun ilkin əlamətidir. Dəri yağlanması da bu simptomlar sırasındadır. 12. Oynaqlarda və əzəllərdə ağrılar. Dəridə qaşınma.
göynəmə, səpkilərin olması, əl və ayaq barmaqlarında dırnaqların formasının dəyişməsi, rənginin tündləşməsi kimi əlamətlər. Bu hallar qaraciyərin pis işləməsi nəticəsində orqanizmdə baş verən zəhərlənmənin olmasını göstərir. 13. Sidik və nəcisin rənginin dəyişməsi. Qaraciyərin fəsadları sidik və nəcisin rəngi ilə də bağlıdır. Qandakı toksinlər ifraza sisteminə mənfi təsir edir. Bu da özünü sidik və nəcisin rəngində göstərir. 14. Qaraciyər qandan toksinlərin və zəhərlərin xaric etməsi kimi vəzifəsini normal şəkildə icra etmədikdə, bu maddələrin bir hissəsi qanda qalaraq beynə çatır. Məhz buna görə qaraciyər xəstəliyinin tez-tez təsadüf edilən əsas əlamətlərindən biri sinir-psixi pozğunluqlar hesab olunur. Xəstədə baş ağrısı, başda ağırlıq, baş gicəllənmə, emosiyalarda dözümsüzlük, həddindən artıq inciklik, hər şeydən şübhələnmək, əsassız olan qəzəblənmə kimi əlamətlər də meydana çıxır. Buna görə də siz bu əlamətlər baş verərsə, sadəcə olaraq sakitləşdirici dərmanlar qəbul etməkdənsə, qara ciyəri yoxlatdırmalısınız. Çox tərləmə və tərdən gələn kəskin qoxu da qara ciyəriniz üçün həyəcan təbili sayıla bilər. 15. Bədəndə yaranan qançırlar. Zərər görmüş bir qara ciyəriniz varsa, zülal istehsalı dayanır və ya ləngiyir. Bu vəziyyət isə qan laxtalanmasına səbəb olur. 16. Ürək bulanma. Qaraciyər düzgün işləmədiyi halda tez-tez mədəniz bulanır. Xüsusilə də yağlı yeməklər yedikdən sonra bu hal tez-tez yaşanır. Baş hərlənməsi qaytarma qaraciyərin düzgün işləmədiyindən xəbər verir. Bundan başqa, əhval-ruhiyyənin tez-tez dəyişməsi, depressiya və şuurun dumanlanması da tədricən şikayətlərə əlavə olunur. Susuzluq hissiyatı tez-tez hiss olunur, sidiyə getmə tezləşir, yüngül toxunuşdan dəridə göyərmələr yaranır, gözlənilmədən burunda və qida borusunda qanaxmalar olur. Orqanizmdəki bu mənfi əlamətlər qara ciyərinizin narahatlığından xəbər verir. Burada toksinlərdən uzaq olmaq başlıca olaraq qidalanma ilə bağlıdır. Bizim nə yediyimiz qara ciyərə birbaşa təsir edir. Qara ciyəri yükləməmək üçün sağlam qidalanmaya yönlənməliyik. Tərəvəzləri və meyvələri istehlak etməliyik. Bol su içməliyik. Yağlı hissə verilmiş qidalardan, alkoqollu, kərə yağlı ağır şirniyyatlardan, həmçinin yarım fabrikat hazır qidalardan uzaq durmalıyıq. Bütün bu əlamətlər əslində orqanizmimizi başa düşməyə əsas verir. Sizin qara ciyəriniz bu halda kömək istəyir. Bu əlamətlərdən biri və ya bir neçəsi olduğu halda mütləq həkimə müraciət edin. Çalışın ki, sağlam olun. Belə dostlar, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.